Salamlar, vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Səs televiziyasında gündəmin növbəti buraxılışı efirdədir. Xatırladım ki, verilişimiz canlı olaraq yayımlanır. Verilişdə müzakirə olunan mövzularla bağlı fikirləriniz, rəyləriniz olarsa, suallarınız varsa, Səs televiziyasının YouTube və Facebook səhifələrindən bizə yaza bilərsiniz. Studiyamızın bugünkü qonağı isə Aydınlar Partiyasının sədri Qulam Hüseyn Əlibəylidir. Qulam Hüseyn müəllim, xoş gördük. Çox sağ olun. Xoş gəlmişsiniz. Qulam Hüseyn müəllim, son vaxtlar bölgədə bir gərginlik var. Mürəkkəb vəziyyət situasiya yaranıb. Xüsusilə də son vaxtlar Putinin Ermənistana səfər edəcəyi ilə bağlı xəbərlər yayılandan sonra həm Qarabağda, həm Ermənistan-Azərbaycan sərhədində bir gərginlik var. Bundan başqa Ermənistanın özündə bir çaxnaşmalar var, gərginliklər var. Putinin bu gəliş xəbərindən sonra biz veriş öncəsində bununla bağlısında söhbət etdik. İqtidar partiyasına, Paşinyana yaxın media qurumlarında artıq Rusiya əleyhinə, Putin əleyhinə fikirlər səsləndirilir. Bugün artıq Ermənistanda bu mediada səsləndirilən fikirlər meydanlarda, küçələrdə səslənməyə başlayıb. Putin Ermənistanda bəlkə də səfər artıq baş tutub Ermənistandadır biz verilişimizin getdiyi müddətdə. Nə baş verir regionda? Putinin Ermənistana səfəri nə ilə KTMT-nin iclasında bağlıdır? Amma əsasında pərdə arxasında hansı məsələlərin müzakirə olunacağı gözlənilir? Azərbaycanla bağlı hansı qərarlar verilə bilər? Buyurun. Putinin səfəri düz dediniz ki, kollektiv təhlükəsizlik müqaviləsi, rəsmən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının belə deyək ki, iclası ilə bağlıdır. Amma eyni zamanda bu cür səfərlərdə təkcə bir məsələ, bir iclas məsələsi həll olunmur. Dövlətlər arasındakı münasibətlərdə bir çox problemlər yaranıb, səhmin problemlər həll olunur və yaxud da gələcəkdə fəaliyyətin əlaqələndirilməsi ilə bağlı, birgə fəaliyyətlə bağlı məsələlər müzakirə olunur. İndi bugün doğrudan da Ermənistanla Rusiya arasında bir qədər gərginlik yaşanmaqdadır. Səbəbi də ondan ibarətdir ki, Ermənistan hakimiyyəti çalışır Rusiyanın təsir dairəsindən çıxıb qəribə sığınsın. Bu vaxta qədər Rusiyada arxayın fəaliyyət göstərirdi, Rusiya arxayın idi. Amma indi son dövrlərdə hiss olunur ki, Rusiya Ermənistanın bu səylərini müdafiə eləmir və qəribdən də Ermənistana təzyiqlər artmaqda davam edir. İstər Avropa ölkələri olsun, Fransa başda olmaq şərti ilə, istər Amerika Birləşmiş Ştatları olsun, çünki onların da rəsmləri tez-tez Ermənistana səfər edirlər. Onlar çalışırlar ki, Rusiyanı bölgədən sıxışdırıb çıxarsınlar və bu sahədə Ermənistandan daha belə deyək ki, əlverişli bir müttəfiq görmək yoxdur, müttəfiq görmürlər. Ona görə ki, Ermənistan artıq özü dəfələrdən etiraf edib ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Rusiya onu Qarabağdan bağlı təcavüzkar hərəkətini dəstəkləməkdən imtina edib, amma dırnaqarası şəkildə Fransa məsələn bunun təcavüzkar hərəkətlərini dəstəkləyir, hətta birgə bəzən fəaliyyət göstərirlər. Fransa Qarabağda, Ermənistanda hərbi yardım göstərir, separatçılara, ermənilərə hərbi yardım göstərir, onlar üçün səngərlər qurur, belə deyək ki, döyüş bölgələri, döyüş nöqtələri yaradır və s. və ilə axı silah verir. Ona görə də Ermənistanın bu səyi bir növ Rusiyanın xoşuna gəlmir, Rusiyanın təbii ki. Ona görə Rusiya da çalışır ki, Ermənistanla münasibətdə bir qədər əvvəlki sərt mövqeyini saxlamış olsun. Və bu görünür bu səfərdə birinci növbədə Rusiya-Ermənistan münasibətlərinin, belə deyək ki, yenidən köhnə məcraya qayıtması ilə bağlı olacaq. Çünki sonuncu Soçi, belə deyək ki, görüşündən sonra əldə olunmuş ümumi razılıq müsbət qiymətləndirilsə də həmin o sadəcə sənəd üzərində olan bir razılıq oldu. Faktiki olaraq bugün Rusiya bölgədə ancaq hərbi iştirakla belə deyək ki, kifayətlənməli olur. Orada Azərbaycan ərazisində hərbi iştirakla kifayətlənməli olur. Amma bütövlükdə Ermənistan-Azərbaycan münasibətlərinin nizamlanmasında Rusiyanın əvvəlki təsiri zəifləyib. Təsir əslində keçib, mən deyərdim ki, Avropa İttifaqına keçib. İndi Amerika Birləşmiş Ştatları da bu sahədə öz səylərini gücləndirir, fəaliyyətini gücləndirir. Yəni çalışırlar ki, Rusiyanı buradan sıxışdırıb çıxarsınlar və bu fonda Rusiya ilə Ermənistan arasında müəyyən gərginlik var. Bu gərginlik məsələsini müzakirə eləməyə, hər hansı bir ortaq nöqtəni tapmaq, ən azı heç olmasa formal bir bəyanat və yaxud da formal belə deyək ki, razılaşma əldə eləmək bugün Rusiya üçün çox əhəmiyyətli olan bir məsələdir. Və mən hesab edirəm ki, bu səfərin o pərdə arxası əslində hissəsi də bundan ibarətdir. Təbii ki, Azərbaycanla bağlı bir hansısa bir qərarın qəbul olunması mən gözləmirəm. Çünki Azərbaycanla bağlı qərarı nə Ermənistan həll edə bilər, nə Rusiya həll edə bilər. Azərbaycanın özünün iştirakı
olmadan onunla bağlı her hansı bir karar kabul olunabilmez Azerbaycan'la bağlı. Ona göre Azerbaycan əleyhinə ola bilər, müəyyən razılaşma elde eləsinler. Bu cür mümkün olan bir məsələdir. Amma təbii ki, belə Azərbaycan dövləti deyil, artıq əvvəlki dövlət deyil, dövlətin gücü də, qüdrəti də var, qətiyyəti də var, siyasi hakimiyyətin belə deyək ki, qətiyyəti də var. Ona görə Azərbaycanla bağlı, bu görüşdə mən Azərbaycanla bağlı hər hansı bir müsbət addım olmasa da, xüsusən mənfi addım da gözləmirəm. Mən hesab edirəm ki, çalışılacaq ki, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması yenidən Rusiyanın təsir dairəsinə qayıtsın. Rusiya çalışacaq buna. Ermənistan təbii ki, ola bilsin dəfələrlə olduğu kimi söz verib yenə də boyun qaçıracaq və s. Bu sərhəddəki gərginliklər də, o cümlədən Xankəndindəki gərginliklər də atışma fonunda mən bununla əlaqələndirirəm. Ermənistan göstərmək istəyir ki, Rusiyanın burada artıq səyləri öz əhəmiyyətini vermir, ona görə dəstəkləyir həmin atışmaları, belə deyək, ateşkəsin pozulması hallarını dəstəkləyir və bir çox hallarda həvəsləndirmiş olur. İndi separatçılar da çalışırlar ki, artıq bu və ya digər şəkildə Rusiyanın əslində təsir dairəsində qalsınlar, hələ ki belə hiss olunur. Çünki Vardanyan belə deyək ki, gəlməsi separatçıların başçısı kimi, faktik indi bu dəqiqə başçısı kimi çıxış eləməsi Rusiyanın projesidir. Ona görə də onlar da bölgədə bir narazılığın olmasını yaratmaq istəyirlər ki, bunlar artıq nə Rusiyanın bir yerdədirlər, nə Ermənistanla bir yerdədirlər, bunlar müstəqil bir qüvvədirlər. Ona görə də bu cür gərginliklərin ocaqlarının yaranması və davam etməsi halları tamamilə mümkündür. Qulam Hüseyin Əlim, Azərbaycanın mövqeyi bəllidir, istəyi, tələbləri bəllidir, xarici siyasəti bəllidir. Amma Ermənistanda vəziyyət fərqlidir. Siz dediniz ki, məsələn, Ermənistan deyək ki, Rusiyanın orbitindən çıxmalı, yəni təsir dairəsindən çıxmalı çalışır və son vaxtlar Ermənistan üzərində həm görünən, həm görünməyən tərəflərdə bir ora təsir, nüfuz etmək davası gedir, gücü gedir müxtəlif ölkələr və yaxud da o böyük güclər tərəfindən. Əslində, Ermənistanın bu təziklər, təsirlər altında bir əzilməyə də başlayır. Bütün bu proseslər Ermənistanda yaxın gələcəkdə bir hakimiyyət dəyişikliyi gətirib çıxara bilərmi, bir çevrilişə gətirib çıxara bilərmi? Çünki son vaxtlar deyir ki, Rusiyanın təsir dairəsindən çıxır, amma Rusiyanın da əlində belə deyir, variantlar var, planlar var. Məsələn, Xankəndində yerləşdirdiyi o Rusiyalı milyarder erməni əsirli Ruben Vardanyan kimi belə variantlar yəqin ki, çoxdur Rusiyanın əlində. Necə düşünürsünüz? Ümumiyyətlə, düzgün buyurdunuz ki, bu gərginliklərin bir səbəbi də bölgə uğrunda böyük güclər arasında gedən savaşdır və bu savaş doğrudan da həlledici mən hesab edirəm ki, bir mərhələyə qədəm qoyub. Rusiya çalışır ki, burada öz təsirini qoruyub saxlasın, hətta bir mümkün olsa bir qədər də inkişaf etdirsin. Qərb ölkələri də çalışırlar ki, Rusiyanı burada sıxışdırıb çıxarsınlar bölgədə. Yəni, əslində bu daha çox, mən deyərdim ki, Rusiya ilə qərb ölkələri arasında olan nüfuz davasının bir təzahür formasıdır. Və təbii ki, Rusiyanın Ermənistana təsir imkanları müəyyən qədər var. Çünki Ermənistan iqtisadiyyatının da, Ermənistan hətta sərhədlərinin də qorunması Rusiyanın nəzarəti altındadır. Rusiyanın nəzarət altında fəaliyyət göstərir. Mən hesab edirəm ki, son dövrlərdə o Fransanın nümayəndə heyətinin gəlməsi, belə deyək ki, ATƏT-in nümayəndə heyətinin gəlməsi hələ Rusiyanın orada hərbi təsirini zəifləmək məqsədi güdən, belə deyək ki, davranışlardan biridir. Amma hələ Rusiya təslim olmaq istəmir bu bölgədə. Ona görə də Rusiya Azərbaycanla artıq mən deyərdim ki, müəyyən razılaşmalar var. Azərbaycan da çalışır ki, sözün son nəticəsində bu Avropa İttifaqının nəzarəti altına keçsin. Amma hər halda Rusiyaya açıq belə deyək ki, qarşı çıxmış. Rusiya açıq qarşı çıxmır. Mən hesab edirəm ki, bəlkə də bunun müəyyən qədər əsasları var, düzgün olan addımdır, amma hər halda çox ləngimək də olmur. Rusiyanın bütün vaxtında azı ilə oynamaq olmaz. Yəni, Rusiya dəfələrlə bildirib ki, bəsən bu yaxınlarda Rusiya rəsmləri ancaq Dağlıq Qarabağın statusu haqqında danışırdılar. Həmin statusun sonra gələcəyə saxlanması haqqında, o cümlədən Putin başda olmaqla gələcəyə saxlanması haqqında danışırlar. Rusiya separatçılara hər cür yardım göstərir, bu gizli deyil. Məsələn, tutaq ki, hətta Rusiyanın nəzarəti altında olan ərazilərdən o Laçın deyək də, dəhlizi deyək də, şərti olaraq Laçın dəhlizi deyək. Həmin dəhlizdən separatçılar üçün silah gətirilməsi, sursat gətirilməsi, separatçılar üçün təlimlər keçirilməsi halları tamamilə mümkün olan bir məsələdir. Amma Azərbaycan hələ də müəyyən qədər etiraz eləsə də bu məsələlərə dözümlü yanaşır. Yəni, bu nöqtəyi nəzərdən mən hesab edirəm ki, Rusiyanın bölgədə təsirinin güclənməsi Azərbaycanın maraqlarına cavab verməsə də, bütövlükdə
Azərbaycan bir qədər dözümlü yanaşır, düzdür. Mən bunu o qədər də uyğun variant hesab eləmirəm, düzdür. Məcburi addımını kimi qiymətləndirirəm, amma Azərbaycan da yeri gələndə öz sözünü deməlidir. Amma Rusiyanın təsir imkanlarından biri də orada hakimiyyət dəyişikliyidir. Amma bu hakimiyyət dəyişikliyi zorakı yolla olması mümkün mən saymıram. Məqsəd uyğun da yəqin ki sayılmır. Çünki bir qədər bir müddət bundan əvvəl Rusiya öz əlaltıları vasitəsilə hakimiyyət dəyişikliyinə çalışdı. Amma göründüyü kimi hakimiyyət dəyişikliyinin o küçə yürüyüşləri yolu ilə, mitinqlər yolu ilə baş tutması mümkün olmadı. İndi mən güman eləmirəm ki, Rusiya təzədən o əvvəlki varianta qayıtsın, hakimiyyət dəyişikliyinin o zorakı yoluna, küçə yolda belə deyək ki, nümayişləri yolu ilə dəyişilməsinə çalışsın. Amma Rusiyanın o əlində o Vardanyan belə deyək ki, kartı var. İndi hamıya məlumdur ki, Vardanyan Rusiyaya prezidentinə yaxın olan adamlardan biridir, kifayət qədər səlahiyyət, imkanına daha doğrusu, maddi imkanına adamlardan biridir və onun oraya gəlməsi əvvəldən elə məlum idi ki, Rusiyanın bir layihəsidir, Rusiyanın bir projesidir. İlkin növbədə separatçıların belə deyək ki, tərkibində hakimiyyət dəyişikliyinə nail olmaq artıq o proses demək olar ki, başlanılıb. İndi yaxın zamanlarda bütövlükdə Vardanyan, məsələn, tutaq ki, separatçı rejimdə hakimiyyəti tam şəkildə əlinə ala bilər. Yəqin hiss olunur ki, indiki belə deyək, separatçıların indiki başçıları da könüllü şəkildə hakimiyyəti verməyə hazırdılar, aradan çıxmaq üçün hazırdılar. Və gələcəkdə bu Ermənistanın özünə də keçə bilər. Çünki son dövrlərdə Paşinyan istisnə olmaq şərti ilə demək olar ki, Ermənistanda hakimiyyət başında olanlar ancaq Qarabağdan getmələri idi, Qarabağ erməniləri idi, əslində separatçı rejimə rəhbərlik edən şəxslər idi. Görünür bu variant hələ ki işləyir, hələ ki davam edir. Bu variant və gələcəkdə mən hesab edirəm ki, bu variant tamamilə mümkün olan bir məsələdir. Yəni Rusiyanın projesi mümkün olan bir məsələdir. Amma hələ ki zaman da göstərir ki, Paşinyan dayanıb dözür, hələ dözür belə deyək ki, və qərb ölkələri də buna dəstək göstərilir, kifayət qədər həm maddi cəhətdən dəstək göstərilir, həm siyasi cəhətdən dəstək göstərilir, həm də təşkilati cəhətdən dəstəklər göstərilir. Ona görə yaxın vaxtlarda mən hakimiyyət dəyişikliyinin baş verəcəyini, belə deyək ki, yumşaq hakimiyyət dəyişikliyinin baş verəcəyini mümkün hesab eləmirəm, amma zorakı hakimiyyət dəyişikliyi də hələ ki yaxın üfüqlərdə görünmüş Ukraynanın, özür istəyirəm, Ermənistanda. Qulam Hüseyin müəllim, Putin Ermənistan səfərindən öncə Azərbaycan prezidenti Canan İlham Əliyevlə telefon danışığı olub. Bundan başqa biz bölgədəki, yəni daha doğrusu həm Qarabağda, həm də sərhəddəki gərginlikdən danışdıq. KTMT-nin Ermənistanda keçirəcək iclasında ya Paşinyan bu deyək ki, fürsətdən istifadə edib Azərbaycana qarşı hər hansı bir ifadələr və yaxud da ki, təhdidlər fürsətdən istifadə edib səsləndirə biləcəkmi? Səsləndirəcəkmi və yaxud da ki? Təbii ki, mən hesab edirəm ki, Ermənistanın son siyasəti ondan ibarətdir ki, bütövlükdə, bölgədə ümumiyyətlə münasibətlərin gərgin olmasını və bu münasibətlərin gərginləşməsində Azərbaycanın, belə deyək ki, əhəmiyyətli rol oynadığını hər yerdə vurgulasın. Görürsünüz, ən kiçik bir iclaslarda da, hətta bu yaxınlarda fransız dilli, belə deyək ki, təşkilat var. Ermənistan, fransız yəqin ki, dildi təşkilat olmağa biraz gülməli məsələ xarakter daşıyır. Amma hər halda fransız dilli təşkilatlarda da çıxır. Orada dil və mədəniyyət məsələsinə baxan təşkilatdır. Həmin təşkilatlarda da görürsünüz, Paşinyan Azərbaycan əleyhinə bir xeyli belə deyək, fikirlər səsləndirib, hətta qətnamə layihəsi orada qəbul elətdirməyə çalışıb ki, Azərbaycana qarşı qətnamə layihəsi, siyasi qətnamə layihəsi qəbul elətdirməyə çalışıb. Biz də Azərbaycan əleyhinə müəyyən ifadələr olsa da, amma onun təqdim etdiyi qətnamə layihəsi qəbul olunmayıb. Ona görə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında da mən hesab edirəm ki, iclasında da Paşinyan Azərbaycan əleyhinə o çeynənmiş fikirlərdir. Azərbaycanın təcavüzdə ittiham eləmək, Azərbaycanın güya Ermənistan ərazilərinin işğal olunmasında ittiham eləmək, tədricən erməniləri məhv eləməkdə ittiham eləmək, yəni genosiddə və digər məsələlərdə ittiham eləmək. Bu, bütövlükdə erməni siyasətinin məhəkdaşını təşkil edən bir amildir. O cümlədən Paşinyan da hətta
Azərbaycanla münasibətləri yaxşılaşdırmağa, sülh müqaviləsi bağlamağa hazır olduğunu bildirsə də mütləq bu fikirləri səsləndirməlidir. Bu fikirləri səsləndirməsə, çünki ondan həm də məcbur eləyirlər ki, bu fikirləri səsləndir ki, daimi belə deyək ki, bu gündəmdə qalsın, onların siyasəti bundan ibarətdir. Həm də ola bilsin ki, bu fikirləri səsləndirəndə Azərbaycan əleyhinə yönəlmiş qüvvələr var, doğrudan da dünya miqyasında xeyli qüvvələr var ki, Azərbaycan Türkiyənin belə deyək ki, yaxınlaşması, bölgədə söz sahibi olmasını qəbul eləmirlər və onlar da bir maşa kimi Paşinyandan istifadə eləməyə çalışırlar. Qulam Səmin, Ermənistan üzərindəki bu oyunlar, güclərin bölgəyə nüfuz etmək istəkləri, cəhdləri sülh prosesini ləngitmir ki? Təbii, Azərbaycan bunun qarşısını almaq üçün hansı addımlar atmalıdır? Təbii ki, ləngidir. Hətta nə ilə deyərdim ki, sülh prosesini ləngidir, eyni zamanda yeni müharibə təhlükəsi yaratmış olur. Faktik olaraq böyle yeni müharibə təhlükəsi yaratmış olur. Çünki bütün bölgə maraqlıdır. Əksər dövlətlər maraqlıdır ki, bölgədə gərginlik qalsın. Çünki bölgədə gərginlik olmasa, həmin dövlətlərin bu bölgədə nə işləri var? İstər Avropa ölkələri olsun, istər Rusiya, Rusiyanın özdə daxil olmaq şərti ilə, cənub qonşumuz İranda daxil olmaq şərti ilə bölgədə gərginliyin qalmasında maraqlıdırlar və bu bölgədə gərginliyi qızışdırırlar. Və bu gərginlik də düzdür, hələ ki onların nəzarəti altında davam eləyir, yəni ermənilər tərəfindən vaxtaşırı olaraq Azərbaycan ərazilərinin işğal, belə deyək ki, atəşə tutulması, sonra separatçılar tərəfindən Azərbaycan ərazilərinin atəşə tutulması və eyni zamanda müəyyən hazırlıq işləri görülür, müharibə hazırlıqları görülür. Bu faktik olaraq göz qabağındadır da Ermənistan yenidən ordusunu yenidən qurur, silahları müasirləşdirməyə çalışır, müasir belə deyək ki, avadanlıqlar almağa çalışır və bu İranda, Fransada, Avropa, Amerika Birləşmiş Ştatlarında buna yaxınlığın kömək eləyirlər bu məsələdə. Yəni bu artıq görünür ki, bölgədə sülh yaratma prosesinə belə deyək, kömək eləmir, nəinki sülh yaratma prosesini inkişafləndirir. Eyni zamanda bölgədə müharibə təhlükəsini daimi saxlayır. Və bu yaxınlarda biləsən bizim deputatlardan biri demişdi ki, havadan barıt qoxusu gəlir. Oradan da qərb ölkələri də maraqlıdırlar. Yəni burada gərginlik olsun, hətta müharibə təhlükəsi olsun da bölgəyə girmək asan olur. Sübut edirsən ki, eləməyə çalışırsan ki, Rusiya burada əhəmiyyətli rol oynamadı. Doğrudan da mən hesab edirəm ki, Rusiya prosesdə əhəmiyyətli rol oynamır. Amma biz gələcəyik, burada hər şeyə qaydaya salacaq. Təxminən ən sadə təfəkkür, belə deyək ki, düşüncə tərzi bundan ibarətdir. Və bu gərginlik qaldırsan, Azərbaycan da daimi, belə deyək ki, öz ordusunu, gücünü saxlamalıdır. Qüvvəsini saxlamalıdır, ordusunu müasir birliklər səviyyəsində qurmalıdır, müasir hücumun müdafiə səviyyəsində qurmalıdır və yeri gələndə də hər halda o işğal altında mən hesab edirəm qalmış Xan kəndini və Kocalını və digər ərazilərimizdə azad eləməyə hazır olmalıdır istənilən zaman. Maraqlıdır ki, Qulam Hüseyin müəllim, hər dəfə Ermənistan təxribatlara əl atanda, hətta Ermənistan özündə revanşist fikirlər hələ də səsləndirilir, yenidən müharibə istəyən qüvvələr var Ermənistanda və bütün bu proseslərdən sonra Azərbaycan məcbur qalıb növbəti hərbi əməliyyatlara, qısa da olsa bu antiterror əməliyyatlarına başlayır və hər dəfə də Ermənistan tərəfi həm canlı qüvvə etkisi ilə qarşılaşır, həm elə hərbi texnika baxımından böyük itkilərə məruz qalır, amma yenə də növbət dəfə yenə sərhəddə həm elə Qarabağda Şuşa ətrafında təxribatlar törədirlər. Azərbaycana qarşı belə deyək də təhdid fikirlər səsləndirirlər. Onlara bu gücü verən kimdir? Onlara bu fikri verən kimdir? Yəni hər dəfə məğlubiyyətdən sonra, bu qədər itkidən sonra növbəti addım atırlar. Siz dediniz ki, havadan barat və müharibə qoxusu gəlir. Növbətə antiterror əməliyyatı gözləmək olar mı? Mümkündür mü? Mən hesab edirəm ki, nəinki mümkündür, zəruridir. Vacibdir, daha doğrusu gərəklidir antiterror əməliyyata. Çünki separatçı rejim qaldıqsan, o separatçı rejimin gərginlik ilgi törədən addımları qaldıqsan, bu rejimin müdafiəsi də qərb ölkələrində artıq güclənir. Rusiyada da bunu müdafiə edən güclənir. Və rejim də görür ki, bəli, güc alır da əslində. Məsələn, Ermənistanlara məğlubiyyətindən sonra birinci kim qalxdı ayağa? Fransa qalxdı ki, biz imkan vermərik ki, ermənilər məğlub olsunlar. Biz, Ermənistan bizim kiçik bacımızdır. Biz kiçik bacımızı, məsələn, məğlubiyyətdən xilas eləməliyik və
Azərbaycana qarşı təzədən başlandı. Həm hərbi cəhətdən, həm siyasi cəhətdən, həm təşkilatı cəhətdən, həm də digər uydurma qətnamələrin qəbul olunması yolu ilə ermənilərin dəstəklənməsi prosesi başladı. Erməni də görür ki, maşallah, bu 30 il ərzində Azərbaycan ərazilərini işğal altında saxladı. Onu gözün var, qaşın yoxdur, yaxşı qaşın üstündə gözün var deyən yoxdur məsələn. Heç bir söz deyən yoxdur. Amma Azərbaycan öz ərazilərini işğal edən kimi dünyanın bir çox ölkələri düşdü Azərbaycanın üstünə ki, siz Ermənistanla təcavüz edirsən. Yəni bu cür ikiyüzlü riyakar siyasət qərb ölkələrində var və çox təəssüf ki, mən hesab edirəm ki, bu bizim yaxın qonşumuz olan İranda da bu öz təzahürünü göstərdi. Məs İran birinci ayağa duranlardan da birinci İran oldu ki, biz ermənilərin məhv olmasına imkan verməyəcəyik. Ermənilər biz qardaşdıq, düzdür. Fransa ilə bacıdılar, amma İranla qardaşdılar. İndi bilmirəm o hansı əsasa görə özləri bilərlər. Amma ermənilər bizim qardaşımızdır, qoymayacağıq və Fransa, belə deyək, İran başladı ermənilərin hərbi cəhətdən müdafiə eləməyə, uzun müddət Azərbaycan ərazilərindən keçib, orada Azərbaycan da nəzarəti bərpa eləyənə qədər Azərbaycan ərazilərindən keçib ermənilərə silah daşımağa, belə deyək ki, məcbur başlandı. Sonra Azərbaycan postlar qurandan sonra həmin o postları yan keçməklə, yenə də ermənilərin silah daşımaqla, belə deyək ki, sürdü. Orada bu narkotik məsələsi də var, onu da qeyd eləmək lazımdır, xüsusi qeyd eləmək lazımdır ki, bu narkotik ticarətinin bir amili də həmin o separatçı rejimdən keçir. Ona görə də, yəni bu dəstək var, onu etiraf eləmək lazımdır. Qərb ölkələrindən də bu dəstək var, ermənilərə də, separatçılara da, yaxın qonşumuzdan da, İrandan da bir dəstək var separatçılara, Rusiyanın özündən də separatçılara xeyli dəstək var. Dedim ki, Rusiya orada artıq yeni plana keçib, o erməni icma, Rus icmasının yaradılması planına keçib, bu artıq fəaliyyətdə olan bir plandır. Tətbiq olunmağa başlayan plandır və gələcəkdə ola bilsin ki, məsələn, bu bizim üçün xeyli problem yarada bilər, hüquqi cəhətdən xeyli problem yarada bilər. Ukrayna ərazilərinin anneksiyası, yəni ilhaqına gətirib çıxarmış addımları biz yadımıza salaq. Orada da Rus icması ayağa qalxdı, Rus icması etiraz elədi, Rus icması nə bilim, hakimiyyəti ələ aldı və rusları kəməyə çağırdı. Bu Qarabağda da təxminən bu cür oxşar addımlar gözlənilən addımdır, Rusiya tərəfindən gözlənilən addımdır. Ona görə mən hesab edirəm ki, bu fonda Azərbaycan bir qədər gecikir artıq. Azərbaycan bir qədər gecikir, daha doğrusu çox gecikirdi, bir qədər olmasa çox gecikir. Azərbaycan geçdiyəsə eləyəcək bu addım. Ona görə indi eləmək daha yaxşıdır ki, nəinki müəyyən dövrdür keçəndən sonra, separatçılar daha da möhkəmlənəndən sonra, onların dəstəyi daha belə deyək, güclü olandan sonra bu addımı atmaq bir qədər Azərbaycan üçün çətin olar. Amma indiki zamanda mən hesab edirəm ki, Azərbaycanın gücü, qüvvəsi buna var. Bu imkanı var. Bu antiterror əməliyyatı getməlidir. Geç tez gedəcək. Azərbaycan gedəcək. Yəni danışıqlarla, söz danışmaqla o həll olunması məsələ deyil. Düzdür, diplomatiya tələb edir ki, müəyyən danışıqlar olsun, dövlətlər arası münasibətlər tələb edir ki, müəyyən söz-söhbət danışıqlar olsun. Amma danışıqlar görürsünüz 30 il heç bir nəticə vermədi də. Azərbaycan bir gün məsələn tutaq ki, əks hücuma keçib ermənilərin növbəti təcavüzkar addımlarına qarşı çıxıb öz ərazilərin 44 gün ərzində işğal elədi. Elə günlərin birində də o Xankəndi separatçılarının növbəti addımları atanda, separatist addımları atanda Azərbaycan yenə də ona layiqli cavab verib bir gün ərzində ya iki gün ərzində onları təmizləməlidir. Komissar, heç kəsə sirr deyil ki, bölgədə mövcud durumun, yəni belə deyək də, xüsusilə də Xankəndində Rusiya sülhməramlarının nəzarət altında olan bölgədə vəziyyətin bu cür davam etməsi Rusiya sərf edir və Rusiya bu vəziyyətin necə ki 30 il ərzində o status-quo-nu qorudular, bu vəziyyətdə də uzun müddət saxlamaq istəyirlər bölgədə, Cənubi Qafqazda. Rusiyanın özündə də vəziyyət ürək açan deyil, xüsusilə də Ukrayna cəbhəsində hər gün Ukrayna ordusu ilə bağlı biz xoş xəbərlər eşidirik. Bir əks hücum əməliyyatları olur. Yəni bəzi yaşayış məntəqələri var ki, artıq Rusiya ordusundan təmizlənib, işğaldan azad olub. Hansı hadisə baş verməlidir ki, Rusiya artıq Cənubi Qafqaza nəzarət etsin və yaxud da bizim istəyimiz odur ki, Qarabağdan ümumiyyətlə çıxsın, getsin. Sülhməramlıların müddəti başa çatmamış, buranı tərk etsinlər. Nə baş verməlidir?
Bayaq danışdığım dediyim məsələ qoruyuram, Ukraynanı faşizmdən təmizləyirəm. Azərbaycan öz ərazisində faşizmi, belə deyək ki, təmizləmə, faşist elementlərini təmizləmək istəmir və yaxud da təmizləyə bilmir. Azərbaycan da buna tam şəkildə haqqı var. Çünki Rusiya artıq bu addımı atıb, Rusiya bu addımı atıb, başqa ölkənin ərazisinə daxil olub. Biz öz ərazimizdən terror əməliyyatı keçirtməliyik. Ona görə də mən hesab edirəm ki, heç bir, belə deyək ki, nəyəsə baş verəcəyini gözləmək lazım deyil. Hər gün demək olar ki, teröristlər, separatçı rejimin teröristləri hər gün Azərbaycan ərazilərinə, Azərbaycan ordusuna atəş açırlar, Azərbaycan vətəndaşlarına atəş açırlar. Və həmin atəşlərin birində Azərbaycan ordusu da yenə də Rusiya ordusunun başının üstündən o Xankəndinin tam şəkildə nəzarətə götürməlidir, o separatçıları təmin eləməlidir. Ondan sonra o silah, belə deyək ki, sulh məramlı adlanan qüvvənin burada qalmasına heç bir ehtiyac olmayacaq. Və ya da Azərbaycan rəsmi şəkildə artıq məsələni qaldırmalıdır ki, bu sülh məramlı qüvvə, adlanan qüvvələr öz mandatlarına uyğun hərəkət eləmirlər. Azərbaycan prezidenti bunu dəfələrlə vurğulayıb, amma eyni zamanda müəyyən bəyanatlarda sülh məramlı qüvvələrin də gərəkliyi olduğu qeyd olunub. Bu əslində Rusiyanın əlinə belə deyək ki, bir fürsət verir, Rusiyanın əlinə müəyyən imkan verir. Azərbaycan rəsmən artıq bir dövlət kimi, necə ki, bu yaxınlarda Milli Məclis Fransa Senatına qarşı qətnaməsinə qarşı çox gözəl bir qərar qəbul elədi və ona uyğun sülh məramlıların hüquqi statusu haqqında, Milli Məclisdə hüquqi statusu, törətdikləri belə deyək, özbaşınalıqlar haqqında bir qərar qəbul olunmalıdır. Milli Məclis artıq onsuz təsdiq olunmayıb. O 10 noyabr tarixli bəyanatı təsdiq olunmayıb Milli Məclis tərəfindən. Ona görə Milli Məclis tələb eləməlidir ki, birinci növbədə o hərbi qüvvələr buradan çıxarılsın. Və Azərbaycan prezidentinə bir növ səlahiyyət verməlidir ki, o separatçıları orada tam şəkildə təmizləsin. Tövsiyə eləməlidir ki, separatçıları tam şəkildə təmizləsin. Yəni, ilkin hüquqi addım kimi təxminən Milli Məclisin bu barədə müəyyən qərarı qəbul oluna bilər. İndi qalan məsələlər isə bizim ordumuzun işidir, dövlət başçımızın belə deyək qətiyyətindən və o çox asılıdır və biz onun qətiyyətli addımlarını çox görmüşük. Mən hesab edirəm ki, növbəti dəfə də bu qətiyyətli addımı görəcəyik. Biz, yəni bu növbət sual Ukrayna ilə bağlı vermək istəyirəm. Çünki bir müddət əvvəl, xüsusilə də yay aylarında bir çox politoloqlar, siyasət adamları, siyasi şərhçilər belə fikirlər səsləndirirlər ki, avqust ayından sonra Ukraynada, xüsusilə də Ukrayna ordusu tərəfindən bir dönüş yaranacaq, əks hücum əməliyyatları başlayacaq və bu geniş miqyas alacaq. Amma biz noyabr ayını yaşayırıq, amma o qədər də böyük uğurlar görmürük. Yəni, daha çox Ukraynada mövqe savaşları gedir. Kiçik Ukrayna ordusunun kiçik uğurlarını çıxmaq şərti ilə Xersonun azad edilməsi, bəzi yaşayış məntəqələrinin işğaldan azad edilməsi xaricində biz elə də böyük, iki uğurlu bir hərbi əməliyyat müşahidə etmirik. Amma Rusiya ordusunun da, deyək ki, bir uğurlu biz hərbi əməliyyatlarını, deyək ki, görməliyik. İlin sonuna qədər Ukrayna cəbhəsində hansı dəyişiklər olacaq və yaxud da yeniliklər olacaq? Sizin proqnozunuz var? Yox, xüsusi belə deyək ki, bu məsələ ilə bağlı proqnozum yoxdur. Amma nəzərə alsaq ki, qış aylarında hərbi əməliyyat aparmaq daha da çətinləşir. Bir məsələni qeyd edeyim ki, Ukraynada bu dəqiqə nə Rusiyanın, nə Ukraynanın tam qələbə çalınması mümkün deyil. İndiki zamanda mümkün deyil. Çünki Ukrayna ordusu baxmayaraq ki, yenidir, öz o torpağı uğrunda vuruşur, sizin dediyiniz kimi müəyyən mövqe üstünlükləri qazanır. O mövqe üstünlüklərində ən əhəmiyyətlisi mən hesab edirəm ki, Xersonun azad olunmasıdır. Onu strateji bəlsin, əslində qələbə kimi də nəzərdə tutmaq olar. Amma Rusiyada hələ ki, irəliləməyə bilmir. Sözün həqiqi mənasında ya irəliləyə bilmir, ya da elə ki, bu vəziyyəti uzun müddət belə deyək ki, davam elətdirməyə çalışır. Rusiyanın da siyasətində müəyyən dəyişiklik olduğu tam şəkildə olmasa da, hər halda hiss olunur ki, əvvəlki qətiyyət Rusiya siyasətlərində yoxdur. Əvvəllər deyirdilər ki, Ukraynanı bir həftəyə, nə bilim, Kiyevi iki günə tutacaq, belə məhv eləyəcəyik, görürsün. Yəni, əvvəlki danışıq siyasəti yoxdur. Sonra nüvə təhlükəsi irəli atdılar ki, biz nüvə silahından, taktiki nüvə silahından istifadə edə bilərik. Qərib ölkələrinin sərt artıq cavabı gəldi ki, biz də həmin nüvə silahından istifadə edəcəyik, əgər Rusiya istifadə eləsə. Yəni, bu Rusiyanı müəyyən çəkindirici
amillər görünüş hiss olunur ki, saxlanılır. Rusiya da çalışır ki, bu mövqe mənə ilə gələcək. Bəlkə də mən səhv edirəm, amma hər halda çalışır ki, bu mövqe müharibəsi davam eləsin. Ukrayna isə bu mövqe müharibəsinin davam etdirilməsində maraqlı deyil. Ukrayna istəyir ki, bir dəfəlik torpaqlarını azad eləsin, amma qərb ölkələri bu cür uzun müddət gücdən salma deyirlər də əslində. Rusiyanı da, Ukraynanı da təxminən gücdən salırlar. Ki, bu cür prosesin davam etməsində maraqlıdırlar. Ona görə silahı hissə-hissə verirlər və hər bir sursatı, silahı, hər bir yardımı hissə-hissə verirlər. Xüsusi belə deyək ki, güclü silahlardan yox, daha çox köhnə silahlar verirlər Ukraynaya. Amma hər halda Ukrayna ordusunun döyüş həcmi var. Hesab eləmirəm ki, ilin axırına qədər hansısa bir ciddi dəyişiklik olsun. Sizin dediyiniz kimi, ümumiyyətlə, Ukraynanın qışı da, Rusiyanın da qışı da biraz da çətin olur. Orada vuruşmaq çox çətindir. Və Rus ordusu da əvvəlki kimi döyüşkən ordu deyil, döyüş elə bilir ki, hissini itirib Rusiya ordusu, döyüş hissini itirib, amma hər halda canlı insan qüvvəsi hesabına, zorla o insanların hərbi xidmətə çağırılması hesabına dayanıb qalır və yəqin ki, mən hesab edirəm ki, uzun müddət qışa qədər heç bir ciddi dəyişiklik olmayacaq. Baxmayaraq ki, Ukrayna biraz həvəsləndir ki, Qırım azad edəcək, böyük ehtimalla Qırım yaxın zamanlarda azad olunmayacaq. Yəni, Xerson kimi onun azad olunmağı mən gözləmirəm. Hər halda bu cür mövqe dəyişikliklərin, ciddi şəkildə ciddi mövqe dəyişikliklərin olacağını gözləmirəm. Ona görə sülh müqaviləsi hələ davam edəcək, Rusiya ilə Ukrayna arasında sülh prosesi hələ sonra başlayacaq. Biz istəyərik ki, savaş tezlə başa çatsın, amma belə görünür, yəni bu gedişinə də belə demək mümkündür ki, 2023-cü ilə də Ukrayna savaşına davam edəcək. Qonşum mən, İranla bağlı siz biraz öncə söhbət əsnasında İran-Azərbaycan arasındakı vəziyyətə də toxundunuz. Bu gərginlikdə son vaxtlar İran tərəfindən son bir neçə gündür İranın ali rəsmi şəxsləri tərəfindən Azərbaycanla bağlı, bilmirəm bu nə qədər səmimidir, xoş ifadələr işlədilir, Azərbaycanla bağlı yaxşı bəyanatlar səsləndirilir. Mən istəyirəm birinci bundan başlayaq. İran Azərbaycanla münasibətləri yenidən normallaşdırmaq istəyir, yoxsa bu hər hansı bir qorxudan irəli gəlir, bunun əslində pərdə arxasında hansı məqamlar dayanır? Biz İranın siyasəti, ümumiyyətlə Azərbaycan siyasəti üzdə həmişə ciddiyyətli görünsə də bir mənalı olub. İran Azərbaycan mövcudluğunu, bir dövlət kimi mövcudluğunu qəbul eləmir. Görürsünüz, məsələn, hətta İranın səfirliyi də Azərbaycan Respublikasındakı səfirlik yox, Bakı şəhərində səfirlik yazılıb. İranın Bakıdakı səfirliyi yazılıb. Bir dövlət kimi Azərbaycanın mövcudluğunu qəbul eləmir. Baxmayaraq ki, İran özü bir dövlət kimi, belə deyək ki, geosiyasi aləmə səhv eləmirəmsə 1931-ci ildə çıxıb. O vaxta qədər İranda olan ancaq, belə deyək ki, Türk xanədanları da deyirdilər. İndi orada dövlət demirdilər. Türk, məsələn, Qacarlar ki, Səfəvilər, Qacarlar ya da Qızılbaşlar bəcəni çox deyirlər. İranın əslində idarə olunması, ondan əvvəldə Səlcuqlar dövründə məsələ şeylər. Sonra Oğuzlar, bunlar İranın idarə olunması, Türklərin İran ərazisinin, indiki İran ərazinin idarə olunması Türklər tərəfindən həyata keçirilib. Yalnız 1924-cü ildə səhv eləmirəmsən, o da yenə Fransanın köməyi ilə, İranda hərbi çevriliş baş verir və Fars əsilli, belə deyək ki, pəhləvilər hakimiyyətə gəlir və onun da pəhləvi xanədən adlanıb bir neçə il, sonra 31-ci ildə İran adlanıb. Yəni, bu nöqtəyi nəzərdən, o dövrdən sonra Azərbaycanla bağlı siyasət düzdür. Sovet dövründə o qədər də dövrdən, amma Sovet dövründən sonra Azərbaycan müstəqilliyini bir daha bərpa eləyəndən sonra İranın Azərbaycan siyasəti həmişə dolaşıq olub. Üzdə xoş münasibət olub, amma arxada İran, belə deyək ki, daimi olaraq Ermənistəni müdafiə edib. Mən xatırladım ki, Şuşa şəhəri, Laçın şəhəri, Şuşa şəhəri o vaxt işğal olundu ki, Azərbaycan rəsmiləri o dövrdə İrana səfər eləmişdilər, o dövrdə prezident səlahiyyətini həyata keçirən Yaqub Məmmədov idi, İrana səfər eləmişdi. Həmin gün, ayın 8-də Şuşa şəhərdə işğal olunmuş oldu və İrandan biz həmin dövrdə 30 il ərzində bütövlükdə İrandan biz heç nə görmədik. Heç bir etiraz görmədik, heç bir sərt addım görmədik. Hətta məsələn, tutaq ki, o Araz çayını keçib gedəndə də İran uzun müddətə işğal olunanda da o Cəbrayıl, Zəngilan, Qubadlı rayonları işğal olunanda da İran düzdür, şərə oldu Azərbaycan vətəndaşlarının bir hissəsinin Araz çayını keçib orada İ
İranda qəbul edib, sonra ərazimizə gəldilər. Amma biz orada sərt ermənilərə sərt müqavimət göstərmədi. Əslində, İran... Belə deyək ki, orada separatçı rejimin, işğalçı rejimin müdafiəçisi kimi rolunda oynadı və Azərbaycanın o ərazilərində yerləşən yaşayış məntəqələrinin məhv olunmasında, dağılmasında, sökülüb aparılmasında İranın müstəsna əhəmiyyəti var. Bunu rəsmi şəkildə hamı bilir, rəsmi şəkildə prezident də bir neçə dəfə bunu səsləndirib ki, bəli, kim aparır? Və dediyimiz kimi İran oradan narkotik ticarəti vasitəsi kimi istifadə eləndi. Ondan sonra dəfələrlə İran-Azərbaycan ərazilərinə bu və ya digər şəkildə daxil olub. Hətta mən xatırlayıram ki, bir təxminlə yadımda deyil, ola bilsin 15-20 ili bundan əvvəl İran hərbi qırıcıları Azərbaycan ərazisində keçmişdi. O da böyük bir qalama-qala səbəb oldu. Biz hesab elədik ki, dərhal həmin hərbi qırıcılar vurulmalıydı və s. Amma Azərbaycan daim dözümlü yanaşıb buna. İndi ola bilsin ki, bu oradakı 40 milyonluqdan çox Azərbaycanlının yaşaması ilə bağlıdır. Çünki İran rəsimləri özləri hələ 2012-ci ildə səhvimizə etiraf edə bilər ki, Azərbaycanlıların orada sayı 40 milyondan çoxdur rəsmən belə etiraf edə bilər. Onun onunla bağlıdır. Hər halda Azərbaycan bir dözümlü yanaşıb. Vaxtaşırı olaraq İran belə bu cür gərginləşməsi, keçən ildə məsələn tutaq ki, bu cür gərginləşmə oldu. Hətta deyilənə görə müharibə dövründə İran ordularının müəyyən bir hissəsi Azərbaycan ərazisinə keçib, belə deyək ki, ermənilər tərəfindən vuruşmaq niyyətində olduqları bilə bilər və s. Yəni, Azərbaycan dözümlü yanaşır, İran isə vaxtaşırı olaraq bu cür gərginləşməkdə maraqlıdır. Düzdür, həmin gərginlikdən sonra bir... yumuşalma hiss olunur. Məsələn, keçən ildə dediyim kimi belə bir gərginlik var idi. Azərbaycan cəmiyyətində xeyli əks-səda doğurdu həmin gərginlik. Sonra İran bir müəyyən qədər yumuşalmaya getdi, diplomatik yolla yumuşalmaya getdi. Azərbaycan tərəfi də bir qədər ona diqqətlə yanaşdı, belə deyək, ehtiyatla yanaşdı bir yumuşalmaya. İndi də elədi. İndiki gərginlik əslində daha çox Azərbaycanın hədələnməsi ilə bağlı olan, yadda qalan bir gərginlikdir. Azərbaycana güc göstərilməsi ilə bağlı olan gərginlikdir. Yəqin ki, gördülər ki, Azərbaycan bunların hədə qorxusuna, gücünə davam gətirən bəli, qabildir Azərbaycan hesab edirəm və Azərbaycan prezidentinin o İranda yaşayan təkcə İranda yox, başqa yerdə İranda yaşayan Azərbaycanların müdafiəsi ilə bağlı səsləndirdiyi fikirlər də yəqin ki, İranı bir qədər ehtiyatlı olmağa məcbur edir. Yəni, gördülər ki, Azərbaycan dövlətinlə güc dilində, zor dilində danışmaq mümkün deyil, amma ona görə bir qədər geri çəkildilər. Mən hesab edirəm ki, o gələcəkdə, növbəti ildə müəyyən gərginlik anları biz yaşamayacaq. Çünki İranın siyasəti özü belə deyək ki, budur. Bu cür gərginlik anlarının yaranmasına xidmət eləyir. Azərbaycan tərəfindən hələ ki, dözümlülük var, müəyyən diplomatik belə dözümlülük var, flegmatik mən deyərdim ki, daha çox dözümlülük var, soyuqqanlı dözümlülük var. Amma bu dözümlülüğün də müəyyən bir həddi olur. Yəqin ki, Azərbaycan tərəfi də sözünü dedi, rəsmi şəkildə belə deyək ki, sözünü dedi, ifadəsini bildirdi, etirazını elədi. Amma indi cəmiyyət də bütövlükdə əslində, Azərbaycan cəmiyyəti də demək olar ki, yekdilliklə mənim. Məsələn, heç kimdən görmədim ki, İranın belə deyək ki, buradakı bu sonuncu hərəkətlər müdafiə eləyən bir siyasətçi və yaxud da vətəndaş cəmiyyəti və yaxud da adi vətəndaş tapılsın. Hətta İranın təsiri altında, o dini təsiri altında olan zümrələr də adamlar var, bunu etiraf eləmək lazımdır, dini təsiri altındadırlar və İran bu dindən istifadə eləməyə çalışır. Onlar da bu prosesdə əslində Azərbaycan dövlətinin maraqlarına, belə deyək ki, başa düşüb, ya sustular, ya nəsə bir, hər halda İranın əleyhinə, İranın lehinə bir addım əşkilmək Azərbaycan cəmiyyətində. Yəqin İran da bunu nəzərə alıb, indi növbəti, belə deyək ki, saman altından su yürütmək kimi növbəti hərəkətlər eləmək üçün fikirləşir, növbəti din pərdəsi altında hansısa bir addımlar atmağa barədə fikirləşir. Ona görə də vəziyyəti yaxşılaşdırmaq istəyir. Sadəcə mən İran rəsimlərinin bu sonuncu fikirlərini Azərbaycan bizim gözümüzün nurudur. Nə bilim, nə etsə biz kim Azərbaycana hücum eləsə biz onun yanında, onu Azərbaycanın yanında olacağıq. 30 il Azərbaycan ərazisi işğal olundu, sən işğalçının yanında oldun. İndi bundan sonra Azərbaycana kim hücum eləyəcək ermənilərdən başqa? Son 100 il ərzində İranda 4 və yaxud da 5 səhv eləmirəmsə inqilablar olub. 4-5 inqilab və hər dəfə də bu inqilablarda orada yaşayan azərbaycanlılar, orada yaşayan türklər bu inqilabın hərəkət verici əsas qüvvələri olub, lokomotivləri olub, öndə gediblər və çox təəssüf ki, bu inqilablar orada yaşayan bizim soydaşlarımız, qanundaşlarımız üçün heç də uğurlu nəticə eləməyib. Son olaraq 46-cı ildə, 1946-cı ildə orada Pişəvəri hökuməti, bir il Azərbaycan Milli Hökuməti hakimiyyətdə olub və çox təəssüf ki, sonra o dəstək olmadığına görə, o Azərbaycan da, bilirsiniz, Şimali Azərbaycan da Rusiyanın
deyək ki, SSR-nin tərkibində idi və SSR-də heç bir dəstək vermədi o dövrdə. Necə düşünürsünüz? Növbəti İranda baş verən bu hadisələr, yəni son 40 ildə ilk dəfədir İranda bu qədər geniş miqyaslı etiraz aksiyaları keçirilir. Bundan orada yaşayan, Cənubi Azərbaycanda yaşayan soydaşlarımız istifadə edib öz müstəqilliklərini elan edə biləcəklərmi? Ümumiyyətlə, bu proseslərin sonu necə nəticələnəcək? Ən azı orada rejim dəyişikliyi və yaxud iqtidar dəyişikliyinə səbəb ola biləcəkmi? Mən hesab eləmirəm ki, bu etirazlar müəyyən qədər rejim dəyişikliyinə səbəb olsun. Çünki İranda, bəli, xeyli sərt molla rejimi qurulub. Dini rejim qurulub və bu dini rejim uzun müddət cəmiyyətin əksəriyyəti tərəfindən müdafiə olunsa da vaxtaşırı olaraq buna etirazlar da olub. Bugün əslində bu mübarizə, bu etirazlar mən deyərdim ki, milli xarakter daşıyan etirazlar deyil. Bu, ümumi demokratik xarakter daşıyan. İranda o insan hüquqları ilə bağlı həddindən artıq məhdudlaşdırmalara, zorakılıqlara səbəb olan, belə deyək ki, amillərlə bağlı olan etirazlardır. Və İran cəmiyyəti artıq uzun müddətdir, mən deyərdim ki, burada milliyyətindən asılı olmayaraq bu dəyişikliklərə etiraz edir. O cümlədən Azərbaycanlılar da bu dəyişikliklərə etiraz edirlər. Bu sərt zorakılığa etiraz edirlər, despotizmə etiraz edirlər. Yəni Azərbaycanlıların da etirazı daha çox milli zəmində yox, ümumdemokratik mən deyərdim ki, zəmindədir. Amma tədricən üçün bir problem var mənim nöqtəyi nəzərimdən. Bir problem ondan ibarətdir ki, hələ ki Azərbaycanda o milli zəminə keçirtmək üçün, belə deyək ki, bir təşkilatlanma prosesi çox zəif gedib. Yəni, o təşkilatı iş aparmaq qabiliyyəti olan şəxslərin böyük bir hissəsi İranda yaşamır, indi artıq xaricə çıxıb. İndi sonuncu dövrdə irəli gələn Çöhrəqani idi, Məhəmməd Ələ Çöhrəqani idi. İndi artıq başqa ölkədə yaşayır, yəni İran ərazisindən faktiki deportasiya olunub. Azərbaycanda olan, belə deyək ki, təşkilatlar var İranla bağlı, yəni Cənubi Azərbaycanla bağlı olan təşkilatlar var. Onların da təşkilatı işi Azərbaycan səviyyəsindədir. Onlar başqa ölkənin ərazisində qarışmaq, daxil olub fəaliyyət göstərmək imkanına malik deyirlər. Görünür, ilkin addım kimi orada müəyyən təşkilatlı strukturlar yaradılmalıdır ki, bu təşkilatlı strukturlar həmin narazılıqları həm də milli zəminə çevirmiş olsun. Mən hesab edirəm ki, bu mümkün olan bir hadisədir. Amma yaxın zamanlarda hələ ki, o belə deyək ki, bunu görmürəm, yaxın zamanlarda görmürəm. Amma ümid eləmək istəyirəm ki, keçdiyiz Azərbaycan da orada bir təşkilatlanacaq artıq. O İran təbii ki, müəyyən mövqe dəyişikliyi olacaq. O sərt, çünki İran cəmiyyətində artıq görünür ki, o sərtləşməyə etirazlar, sərtləşmə vəziyyəti yumşatmadı. Aşağı salmadı, etirazları aşağı salmadı. Əksinə, biraz da sərtləşdirmiş oldu, etirazları sərtləşdirmiş oldu. Ona görə siyasi rejimin sərtləşməsi yox, mən nisbətən yumşalmasını gözləyirəm və həmin yumşalma prosesində də Azərbaycanlıların artıq siyasi təşkilatlanma prosesinə başlamaq lazımdır. İndi Azərbaycan müstəqil, bizim dövlətimizdə də təbii ki, bu başqa dövlətin arasına qarışmaq olmasın, işinə qarışmaq kimi qiymətləndirilməsin, amma biz də Azərbaycanlılarımızı müdafiə eləməli, çalışmalıyıq. Onların hüquqlarının qorunmasına biz də hazır olmalıyıq və hesab edirəm ki, nə vaxtsa indi, mən deyim ki, gələn olacaq, bəlkə də bir neçə il çəkəcək. Hər halda Cənubi Azərbaycanda bütövlükdə mən hesab edirəm ki, milli zəmində dəyişikliyin olacağı, müstəqil bir dövlətin yaranacağını gözləyirəm mən. Aydındır. Deməli, bugün Milli Məclisdə siyasi partilər haqqında yeni qanun layihəsi birinci oxunuşda müzakirəyə çıxarılıb. Siz də Aydınlar Partiyasının sədrisiniz. Bir partiya rəhbəri kimi bu siyasi partiyalar haqqında yeni qanun layihəsi var, bilmirəm, tanışlığınız var yoxdur. Ümumiyyətlə, hansısa əlavələrin olmasına, partiyalarla bağlı yeni qanunda nələrin əks olmasını, öz əksini tapmasını istəyərdiniz? Bilirsiniz, qanun layihəsinin artıq, belə deyək ki, ikinci variantı dünən, sırağa gün. Belə deyək ki, yerləşdirilib Milli Məclisin saytında tanış olmuşam mən. Mən bütövlükdə deyim ki, yeni qanunun qəbul olunması hadisəsində müsbət yanaşıram, hesab edirəm ki, 92-ci ildə qəbul olunmuş qanun idi, mən də onun hazırlanmasında o dövrdə iştirak eləmişəm. Hər halda münasibətləri partiya sisteminin formalaşmasına öz töhfəsini verirəm, amma indi zaman dəyişib, proseslər dəyişib, ona görə yeni proseslər lazımdır. Bütövlükdə mən hesab edirəm ki, yeni qanun qəbulunda əsas məsələ siyasi fəaliyyətin, belə deyək ki,
siyasi fəaliyyətin daha asan həyata keçirilməsi üçün şərtlər olmalıdır. Amma təəssüf ki, burada xeyli yeniliklər var, irəliləyişlər var, əsas prinsiplər müsbət yanaşılır. Amma icra hakimiyyəti orqanlarının, siyasi partiyaların fəaliyyətinə bəzən əsassız müdaxiləsi üçün xeyli belə deyək ki, addımlar var. Yəni bu qanun daha çox əslində təlimat xarakteri bir növ daşıyır. Hesab edirəm ki, bu təlimat xarakterli məsələlərdən bir qədər qanunu azad eləmək lazımdır. Partiyanın nizamnaməsində nəzərdə tutulmalı olan məsələlərin qanunda göstərilməsi, bir çox məsələlər var ki, partiyanın nizamnaməsində olmalıdır. Qanunda göstərilməsi yolu verilməzdir. İndi başqa say, nə bilim, 10 min olmasın, 5 min olsun, məsələn, tutaq ki, bu mənim fikrimcə bir əhəmiyyət kəsb edən bir məsələdir. Siyasi partiyanın indi istənilən siyasi partiya cəmiyyətin siyasi həyatına təsir göstərirsə, indi 5 mində üz toplaya bilər, 10 mində üz toplaya bilər, ya toplaya bilmirsə, deməli, artıq o siyasi partiya kimi fəaliyyət göstərməməlidir. Təsisçilərin sayı 200 olmasın, 50 olsun, bu mənim üçün də bir o qədər də əhəmiyyət kəsb eləmir. 20 il indi Azərbaycan ərazisində yaşamaq qoymuşlar, indi bu antikonstitusiyon müddəti aradan qaldırırlar. Amma məsələn, orada bir, mənim fikrimcə bir məsələyə də xüsusi diqqət yetirmək lazımdır. Siyasi partiyalar daha çox siyasi fəaliyyətdən daha çox kağız fəaliyyəti ilə məşğul olacaqlar. Təsəvvür edin ki, 5000 üzvün, məsələn, minimum 5000 üzvün bir reyestr deyilən təqdim edirsən və hər ildə təzədən 15 belə deyək ki, yanvarın 15-dən gec olmayaraq həmin o üzvləri təzədən təkrar eləməlisən, reyestrə təkrar eləməlisən, daxil eləməlisən. Ümumiyyətlə, reyestr anlayışı dünyada qəbul olunur, bəzi yerlərdə var, amma məsələn, Avropa Şurasının Venesiya Komissiyası hələ 2021-ci ildə Ukraynanın qanununa dəyişikləri müzakirə edəndə o reyestr məsələsini düzgün hesab eləməmişdir. Yəni, bu cür belə deyək ki, daha çox kağız, daha çox sənət hazırlayıb təqdim eləsin icra hakimiyyəti orqanına yaxud müvafiq qurum adlanır. Yəni, bu əslində siyasi partiyaları biraz siyasi fəaliyyətdən uzaqlaşdırır. Məcbur eləyir ki, o kağız formal işinə daha çox məcbur eləsinlər. Hesab edirəm ki, bu müddələr aradan qaldırılmalıdır. Aydın. Qulansa, mən bir neçə gün bundan önce daha dəqiqcə, noyabrın 21-də Azərbaycanın ən böyük siyasi partiyası, Yeni Azərbaycan partiyasının 30 illik qeyd olundu. Siz orada iştirak edirdiniz. İstəyirəm, partiyayla da bağlısın. Çünki həmin partiyada, partiyanın sədə cənab prezident İlham Əliyev də çıxış elədi. Partiyayla bağlı fikirlərini söylədi. İstəyirəm, bununla da bağlı əri fikirlərini bildirmək istəyirsə, münasibət bildirmək istəyirsə, söyləyin, biz verilişimizi yekunlaşdıraq. Yəni, hakim partiyadır. Düzdür, mən hesab edirəm ki, dövlət hakimiyyətinin belə də uğurlar qazanmasında həmin partiyanın rolu daha çox az olub. Əslində, partiyanın yaranması da, inkişafı da bir növ hakimiyyətlə bağlı olub. Çünki hakimiyyət, indi Heydər Əliyevin belə deyək ki, nüfuzuna görə həmin partiya qurulub. Heydər Əliyevin nüfuzuna görə həmin partiya davam edir. Bugün də İlham Əliyevin belə deyək ki, dövlət başçısı kimi nüfuzuna görə həmin partiya davam edir. Düzdür, partiyada normal indi hiss olunur ki, son dövrlərdə daha çox partiya işi ilə məşğul olmağa çalışırlar. O dövlət işi ilə partiya işinin birləşməsi faktiki olaraq ayrılıb. Məsələn, dövlət orqanlarına çalışan şəxslərin əksəriyyəti siyasi partiyanın, həm də Yeni Azərbaycan Partiyasının mərkəzi şurasının üzvləridir. Hiss olunur ki, artıq o partiya funksionerliyi ilə dövlət işi ayrılmağa başlayır. Hesab edirəm ki, bu müsbət hadisədir. Herhalde Azərbaycanın hakim partiyasıdır. Ben bir daha həmin hakim partiyanın yubiley münasibətini təbrik edirəm. İstəyirəm gələcəkdə də bir parlamentli bir partiya kimi fəaliyyət meydana çıxıb parlament fəaliyyətini davam etdirsin. Qulam Hüseyin Bəyəm, biz sizə təşəkkür edirik. Çox sağ olun, vaxt verdiniz, studiyamıza gəldiniz. Bu arada dəyərli izləyicilərə də öz təşəkkür bildirəm ki, biz artıq 50 dəqiqə yaxındır canlı efirdəyik və bizi izləyirlər. Bəzi suallar da var idi. Çox təəssüf ki, biraz zamanın azlığından biz onları səsləndirə bilmədik. Biz bir daha sizə təşəkkür edirik, Qulam Hüseyin Bəyəm. Çox sağ olun. Sağ olun. Biz partiya fəaliyyətində də sizə uğurlar arzulayırıq. Dəyərli izləyicilər, bir daha xatırladım ki, siz Səs televiziyasında gündəmə baxırdınız, həm söhbətim isə Aydınlar Partiyasının sədri Qulam Hüseyin Əlibəyli idi. Sağ olun, salamat qalın.